Belden başlayarak ayağa kadar yayılan ağrılardı. İğne batırma hissiyatı. Quba'ya getdim, orada belime qırıq koydular, nəticə olmadı. Xəstəmiz gələndi, kəskin ağrılarla gəlmişdi. Böyük bir yırtığı vardı. 4-cü, 5-ci dəfə qədər güləcəsi vardı. Necəsiniz, nətərisiniz? Yaxşıyam. Necə hissedirsin özünü? Gələndə ağrıların necə idi, indi necəsin? Çox kəskin idi, indi yaxşıyam. Heçə yoxdur. Çox pis idim, yeriyə bilmirdim demək olar ki. İki qatdaqlı qalmışdım. Da inanmırdım ki, demək olar ki, doktor da yeriyə biləm. Belə qırq oyunmaq deyilən bir şey var. Hə, onun elətdim, heç bir xeyir olmadı. Ondan əvvəldə dartma üsulu olmadı. Necə dartmışlar onda? Nəyəsə üstü uzanmışdım, ayaq qollar dartma olmuşdu. Ayaqla qolu dartırdı. Aydın. Əziz dostlar, belə bir şeylər olmaz, təhlükəlidir. Əməliyyatdan çox qorxurdum əvvəl, amma fikirləşəm ki, heç bir qorxacaq heç nə yox imiş. İnsanlara tövsiyem odur ki, yəni elmi yolla eləsinlər, yəni heç bir başqa yollara əl atmasınlar. Təşəkkür edirəm sizə, Əli Osman bəy. Nəsə demək istəyirdiniz? Yenə də mən təşəkkür edirəm, çox sağ olun. Belə bir xəstəni yenə göstərməkdə məqsədimiz odur ki, xəstələrimiz belini dartdırmasınlar, ara həkimlərinə getməsinlər, qır qoydurmasınlar. Çünki bu əlilliyə gətirib çıxardır. Bir xəstə əgər 15 dəqiqəlik, 20 dəqiqəlik mikrocərrahi ilə canı qurtarırsa, özlərini belə təhlükəli üsullara bədbəxt etməsinlər, əlil etməsinlər. Çox sağ olun ki, siz də bax belə məlumat verirsiniz. Mən qeyd edim ki, bizim həkimlərimiz gücləndirilmiş iş rejimində işləyir. O cümlədən Əli Osman Qədimbəyli də Midera Hospitalındadır. Əziz tamaşaçılar, sizin onurğanızda, belinizdə, nə bilim, hər hansı bir problem varsa tibb elmləri doktoru, neyrocərrah Əli Osman Qədimbəyliyə müraciət edə bilərsiniz. Təəssüflər olsun ki, bəzi insanlar bu xəstəni hələ də bir qədər ciddiyyətlə anlamırlar. Son 10 gün ərzindəki mən araşdırmalara göstərirəm ki, indiyə qədər yer kürəsində olan öldürücü infeksiyalar arasında buna bərabər ikinci bir infeksiya olmayıb. Yəni, gün ərzində sayılması belə çətin olan can alır. Bizim sadəcə üstümüzə düşən nədir? Evdə oturmaq və şəxsi hiyena qaydalarımıza əməl edək. Ən azından bəzi insanlar var ki, mənə bir şey olmur deyərəkdən belə deyək, özün sığortalayır, sənə bir şey olmaz, belə sənin doğman olacaq. Sənin gözünün qarşısında sənin bir doğman, bir yaxını məhv olacaqsa, o virus sənə bulaşsa nə olacaq, bulaşmasa nə olacaq? Yəni, bundan böyük bir bəla yoxdur. Bir də ümumiyyətcə, mən qısaca bir nəticə çıxartmaq istəyirəm ki, yəni zaman-zaman yer kürəsində belə infeksiyalar, belə pandemiyalar mövcud olub. Və bunu mən başqa bir mənəvi yöndən baxmaq istəyirəm ki, hansı hallarda ki, belə deyək də, insanlar arasında əxlaqsızlıqdır, zinadır, haqsızlıqdır, cinayətdir, bunlar başa alıb gedərsə, Allah Taala o qövmlərə cəza olaraq göndərir. Quran-ı Kərimdə məsələn, üç qövm vardır ki, Səmud qövmüdür, Əd qövmüdür, Allah Taala onları elədikləri günahlarından dolayı yer üzərindən tamamilə silmişdir. Bir dənə Harun Rəşid ait maraqlı bir mövzu danışacağım. Harun Rəşid bir gün Bəhlul danənləri yanına çağırır. Bəhlula deyir ki, ey Bəhlul, denən görüm, mənim ordumdan böyük dünyada bir ordu varmı? Görür, Bəhlul sakit durur. Denən görüm, dünyada mənim sarayımdan böyük bir saray varmı? Mənim gücündən böyük bir gücü varmı? Bəhlul sakitcə durur. Və qayıdır, deyir ki, ey Bəhlul, əgər mənim ordumdan güclü bir ordu varsa, mənə denən gedə həmin orduya öz gücünü ona sübut edək. Yəni, təkəbbür başlayır, qürur başlayır. Bəhlul danəndə heç bir şey demir, Harun Rəşidi götürür, ordudan bir qisim yığılır, deyir, gəlin gedək, mən sizə güclü bir ordu göstərəcəm. Harun Rəşidi gətirir, səhranın bir ortasına salır, bütün çadırlar qurulur. Bəhlul deyir, Harun Rəşid qayıdır Bəhlula deyir ki, ey Bəhlul, hanı ordunu görmürəm də, məndən güclü ordu. Bəhlul deyir, biraz gözlə, sonra gələcək. Deyirlər ki, Bəhlul yəqin xəstədir, yenə də şizofrenik halları tutub, biraz xəstə gözü ilə baxırlar ona. Biraz sonra Harun Rəşid oturduğu yerdə milçəklər gəlir bunun başından uçuşmağa. Harun Rəşid bir milçəyi qovur, içini qovur, əsgərlər qovur. Harun başını itirir, deyir, ey Bəhlul, nə oldu, bu ordu gəlmədi mi, gəlsidi, biz çıxıb gedərdik. Deyirlər, mənim demək istədiyim ordu budur, ey Harun. Sən deyir, o qədər təkəbbürlənmirsən ki, özünü çox böyük görürsən, amma bil ki, insanoğlu o qədər acizdir ki, bir milçəklə belə mübarizə apara bilmirsən. Yəni, bu qədər ordun var, valın var, dövlətin var, xəzinən var, amma bir milçəyin qabağında acizsən. Və zaman-zaman Allah Taala biz insanlara bizim acizliyimizi göstərir. Və bu dünyada olan maraqlı bir şey oxudum keçən dəfə ki, yəni dünyada tam bu qədər bombalar, atasız, anasız, yetim qalan uşaqların ahıdır ki, bəlkə də Allah Taala bunu cəza olaraq bizə göndərmişdir. Bir dənə sizin sözünüzü qüvvə, deyir Allah Taala gələn bəlanı verilən sədəqələrlə aradan götürər. Yəni heç olmasa ətrafımızdakı bir qonşumuzdakı kasıba əl tutaq.
bacardığımızı edə. Cənab Prezidentimiz o gün nə deyir? Həkimlərlə görüşündə deyir, el insan var deyir, bir manat deyir, köməkdir deyir. Bəli. Çünki nə qədər dəyərləndirir insanları Cənab Prezidentim. Yəni, bir manat belə... Yəni, ən azından bizim verdiyimiz sədəqədir və vətəndaşlıq borcumuzu göstərir. Bilirsiniz, Əli Osman bəy, bugün biz xeyriyyəçiliyi də, yardımlaşmağı da cənab prezidentdən, birinci ledimizdən, birinci vitse prezidentimizdən öyrənirik. Bugün Heydər Əliyev fondu yüzlərlə, minlərlə, yüz minlərlə insana yardım edir. Edir, edib, edir. Bəzən görürsünüz, sosial şəbəkələrdə yazırlar ki, yəni dövlət edirsə bizim etdiyimiz nəyə lazımdır? Qısaca bir şey deyəcəm ki, İbrahim Peyğəmbərin dövründə onu odatıb yandırırlar, bir qarışqa ağzında su aparır. Qayda deyilir ki, ey qarışqa, sən nəsən ki, sənin apardığın su nə olacaq? Qarışqa deyir, doğru deyirsən, yəni mənim atardığım bir şey olmayacaq, amma ən azından mən bir safımı bəlli edirəm ki, mən kiməm, kimin tərəfindəyəm. Yəni, təbii ki, bizim verdiyimiz bu gün 1 manat, 10 manat böyük bir şey etməsə də, ən azından bizim şəxsiyyət olaraq formalaşmamıza, bir dövlətimizin arxasında dayanmamıza bir daha göstəricəsidir.